Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bazı insanların evladları olmuyor ve onlar Allah'a nece dua edeceklerini bilmirler. Biz de karara geldik ki bu işte onlara yardım edeyim. Rivayet edilir ki bir gün Hasanul Basri rahimahullah ilim meclisindeyken bir nefer gelir, deyir, biz tərəflere yağış yağmır. Necə dua edeyim? Rahimahullah deyir ki, gedin Allah'tan bağışlanma dileyin ve ona tövbe edin. Yani gecə gündüz estağfirullah ve etubu ileyh deyə Allah'a yalvarın. Bir müddət keçir, başka birisi gelir, deyir ki, mənim uzun müddətdir övladım olmur. Allah'a necə dua edeyim? Ona da eyni sözü deyir. Deyir, get Allah'tan bağışlanma dilə və tövbə et. Üçüncü birisi gəlir, deyir ki, mənim bağımda uzun müddətdir ağızlar bar vermir. Necə dua edim? Ona da eyni sözü deyir. Deyir, get Allah'tan bağışlanma dilə ona tövbə et. Və nəhayət birisi də gəlib deyir ki, mənim mal dövlətimin bərəkəti azalır. Nə edim? Necə dua edim? Həsənul Basri rahiməhullah ona da eyni sözü deyir. Get Allahdan bağışlanma dilə və ona tövbə et. Nəhayət o məclisdə olan tələbələri təəccüblə soruşurlar. Şeyx, buna nə aidiyyəti var? Həsənul Basri rahiməhullah onlara belə cavab verir. Məyər siz Quran oxumursunuz, Nuh surəsinin 10-cu, 11-ci və 12-ci ayələrində Uca Allah buyurur, İstəğfiru Rabbəkum innəhu kənə ghaffara, yursilü səməə aleykum midrara, və yumdidkum bi əmvalin və bənin, və yəcəl ləkum cənnətin və yəcəl ləkum ənhəra. Rabbinizdən bağışlanma diliyin. Həqiqətən o çox bağışlayandır. Bunun nəticəsində o sizə göydən bol-bol yağış endirər. Sizə çoxlu oğul, uşaq və mal dövlət əta edər və sizin üçün bağlar salar, çaylar axılar. Demək, əziz müsəlmanlar, hər kim Allahdan öz günahlarına görə bağışlanma diləsə, ona tövbə etsə, Allah ona övlad da bəxş edər, mal dövlət de.